84 saylı orta məktəbdə 35 ildən artıqdır ki, ingilis dilini tədris edirəm. Biz yəni gözəl bir nəsil, gözəl bir şagird yetişdirməliyik. Gözəl təhsil də vermək üçün müəllimlərin nəyi olmalıdır? Gözəl savadı, biliyi, dünya görüşü olmalıdır. Ona görə də mən bu sertifikasiyanı çox yüksək qiymətləndirirəm. Çalışırıq ki, oxuyaq və bu sertifikasiyadan da yüksək qiymətlər alaq. Özümüzün, məktəbimizin, ailəmizin, şagirdlərimizin yəni qarşısında alnı açıq olaq. 84 nömrəli tam orta məktəbində rus dili müəllimiyəm. Artıq 30 ilə yaxındır ki, bu məktəbdə işləyirəm. İyun ayının 24-də sertifikat imtahanımdır. Mənim fikrimcə burada qeyri-adi bir şey yoxdur. Əgər bir müəllim məktəbdə dərs deyirsə, heç olmasa azından orada 31 balı keçə bilər. 84 nömrəli tam orta məktəbin riyaziyyat müəllimiyəm. 6 illik pedaqoji fəaliyyətim var. Müəllimlərin sertifikasiya imtahanına mən də cəlb olunmuşam. Uğurlu nəticə əldə edəcəyimə inanıram. Keçən il sertifikasiya verən müəllimlərin də təcrübələrindən istifadə edirik. Biz bu imtahana hazırlaşarkən onların fəaliyyətində də müsbət reallaşmalar görürük. Bu proses onlara daha da yüksək nəticə topladıqdan sonra daha da onları motivasiya vermiş, fəaliyyətini daha da yüksəltmişdir. Düşünürəm ki, bu bizim də fəaliyyətimizə, bu imtahan verən müəllimlərin də fəaliyyətinə yüksək təsir göstərəcək.